Səlr rayonunda müəllimə dünyasını dəyişib. Bu barədə mətbuat aza Masalı Dövlət Regional Kollecindən məlumat verilib. Bildirilib ki, təhsil ocağında çalışan 59 yaşlı Süsən Əsədullayeva uzun müddətdir davam edən xəstəlikdən sonra dünyasını dəyişib. Qeyd edək ki, Süsən Əsədullayeva həm sözü gedən təhsil ocağında, həm də Dəfnə liseyində ingilis dili fənnini tədris edirdi. Allah rəhmət eləsin. Azərbaycan Memarlıq və İnşaat Universitetinin tələbəsində qızılcaya yolxma faktı aşkarlanıb. İqtisadiyat azın əldə etdiyi məlumata görə, həmin şəxs 2003-cü il təvəllüdlü Dövlətov Murad Vidadə oğlu idi. Belə ki, tələbə xəstəliklə əlaqədar olaraq tibb müəssisəsinə müraciət edib. Muayenələrdən sonra ona qızılca diaqnozu qoyulub. Azərbaycan Memarlıq və İnşaat Universitetindən bildirilib ki, həmin tələbə qızılcaya universitetdən kənarda yolxub və artıq sağalıb. Qeyddəki tələbə artıq dərslərini davam etdirir. Bundan əlavə hazırda universitetin başqa tələbəsində yoluxma halı aşkarlanmayıb. Xatırladaq ki, son günlər Azərbaycanda qızılcəyə yoluxma halları müşahidə edilir. Daha əvvəl isə Azərbaycan Dövlət Pedagoqoji Universitetinin Cəllabat filialının 3 tələbəsində qızılcəyə yoluxma faktı aşkarlanmışdı.